Salamünaleyküm cənab prezident, millətimiz. Cənab prezident, sizə buradan müraciət edirəm. Artıq yorulmuşuq müraciət eləməkdən. Bu Milçə ilə Alyans şirkəti kimi, Yasamal rayon icra hakimiyyəti kimi əl çəkmir adamdan görürsüz. Cənab prezident, deməli Düz Nərimanov heykəli ilə üzbəüz. Ümumiyyətlə Sovetski ərazisində bir çox məhəllələrdə bu Alyans şirkəti hoqqa verir. Alyans Development şirkətidir, tikinti şirkətidir. İnsanların haqqına girir, ucuz qiymətlə alladır, güya park olacaq. Siz demişdiniz bəyəm orada park olsun, deməmişsiniz, onlar orada bina tikir onsuz. Ondan sonra 2300 dollardan, 1800 dollardan, 8000 manatdan, üzr istəyirəm, 8000 manat kvadratı olan ərazilərdə bunlar insanlara 1200, 1500, 1800, 2000, 2300 pul təklif edirlər. 8000-ə, 7000-ə satılmır bunun kvadratı. Bu birinci mərtəbədə satılan, yaşayan hal-hazırda insanlara o pul verilməlidir. İnsanın evini evdə olmayan vaxtı icazə almadan, razılıq olmadan gəlib söküblər. O adama hal-hazırda 155 min, 170 min nəsə belə bir pul təklif edirlər. Hansı ki 50 kvadrat əraziyə məsəl üçün evə bu axırıncı dəfə məsələn hətta 225 min pula belə tez bazar yola salıblar. O adam da güc bala ilə razılaşdı. 50 kvadrata bu adam 225 min pul verib, 100 kvadrata 170 min, 150 min pul verir. Bu hansı ağla sığır? Özdə ki, icazəsiz söküb evini. Bu deməli bu adama ən azı əgər 4000-dən alıbsa həmin ki o 50 kvadrat adam, 52-dir, 50-dir. Deməli bu adama bunlar evini icazəsiz söküblər deyə ən azı 2 qat verməlidirlər. Elədir, elə deyil. Mən artıq neçənci ölkədə gəzirəm, yəni ölkədə gəzirəm, hal-hazırda da ölkədə deyiləm, başqa bir ölkədəyəm. Hansı ölkəyə gedirəmsə, orada bizim Azərbaycanda, Bakıda baş verən belə qanunsuzluq, qanunu oğurlayan, qanunun adından istifadə edib, qanunu oğurlayanlar ki var, hansı ki həmin o dövlət işçiləridir bəziləri. Məsələn, buna Yasamal rayon icra hakiminə əlavə edə bilərəm. Həmin bunun adı nə idi onun? Söyür orada cəmaatı da, səhifəmdə var. Onun adı yadımdan çıxır da, həmişə bəxti gətirir. Bax, həmin ki o qoca kişi ağzına gələni deyir orada, söyür. Mən demək istəmirəm. Söyür cəmaatı, orada onu bir qəşəngcə elə orada onu söyüşlə düzəltmişik, qəşəngcə onu cavab düzəltmişik. Amma düzdür, ondan betərinə layiqdir. İndiyə onun heç nəyi qalmayıb artıq, gedib hər şey. Amma yəni mən bunu hirsimdən də danışıram belə. Amma insanlara bu qədər əziyyət verən, mən deyərdim ki, millət xaini, dövlət xaini, vətən xainidir. Çünki vətəndə mənim babam 18-ci ildə 10 minlərlə Azərbaycanlıları xilas eləyib. Yerevanda olub həmin vaxtı. 10 minlərlə Azərbaycanı tək xilas eləyib. Tək. Adı da Mirzə Hüseyn ağadır. Tək xilas eləyib, alim olub. Hüseyn Cavid nəysə yazanda rəhmətlik göndərilmiş babama, babam onun səhvlərini düzəldirdi, əlavələrini eləyirdi, o dost idilər. Ondan sonra, yəni bu cür adam olub. O adamı da bu cür belə dövlət işçiləri, xainlər həmin əməlindən sonraki gördülər ki, bu cəmaata kömək eləyir, öldürdülər. Ölkəyə, cənab prezident, siz şəxsən sizə, sizin siyasətinizə, mən sizin qohumunuzam, araşdıra bilərsiniz. Sizə, bizə, hər kəsə belə dövlət işçiləri ziyan vururlar. Ziyan da ki, adımızı batırırlar. Mən bütün ölkələrdə oldum, heç birində belə şey yoxdur. Heç birində yoxdur. Hamının haqqı verilir, bütün qanun qayda ilə, ondan sonra cəmaat köçürülür. Amma bizim ölkədə bu cürlər insanlar, hamısını demirəm, bu cürləri var da, yəni milçək bir şey deyil, amma ürək bulandırır. Bizim ölkədə imkan vermirlər bizim cəmaat. Alyans. Bizim ölkədə imkan vermirlər ki, bizim cəmaatımız rahat yaşasın. Buna da ancaq səbəb bunlardır. Həminki bu, Zülfəli, yadıma düşdü, icra hakiminin köməkçisidir, Zülfəli, düşüb küçələrə cəmaatın başına oynatır.
İcra hakimi Elşad Həsənovdur. Gəlib həmin ərazidə olub dəfələrlə, həmin şəxslər onu sakinlər çağırıblar, gəlib neçə dəfə baxıb, həll olunacaq, həll olunacaq. Siz neçədən istəyirsiniz? Razılaşın da. Maklersən, ha kişisən, yoxsa icra hakimisən? Deyirlər yaxşı adamdır, yaxşı adamdır, dostlarımızın tanışıdır, dostudur, nə idisə. Biz dəfələrlə dedik ki, ona deyin ki, eləməsin belə şeylər. Əgər yaxşı adamdırsa belə hərəkət eləməsin. Yaxşı adam belə hərəkət eləmir. Deməli sən yaxşı adam deyilsən. Səndən qabaqçı getdi, sən də gedəcəksən. Narahat olma. O kreslo ömürlük deyil. Sənin dalında kim dayanıbsa biz onu da bilirik, adını çəkmək istəmirik. Çünki o bu ərazidə heç nə eləmir. Amma sənin dalında o dayanıb, inşallah o da gedər. Yəni problem deyil. Biz heç kimdən, heç nədən qorxmuruq. Başa düşdün? Biz çünki ancaq millətin yanındayıq. Onu hamı görür. Bütün paylaşımlarımızda da var. O zalım şəxs olar ki, ancaq insanın haqqını tapdalayar belə insafsızcasına. Cənab prezident deyib ki, mənə siqnal verin. Biz də siqnalların hamısını cənab prezident nə deyib? Ancaq onları eləyir. Və sizə cavabı biz cənab prezidentin əmrləri əsasında hamısını veririk. Hamısını paylaşımlar da eləyirik. Hər bir şeydə eləyirik. Yəni sən mənə heç nə eləyə bilmərsən. Sən kimsən ki, mənə nə isə eləyir? Mənim gözümdə qorxu yoxdur ya ki. Başa düşürsən? Biz onu keçdik artıq. Keçmişik oradan. Başa düşdün? Mən cəmaatın haqqını sənə verdirmək istəyirəm. Başa düşdün? Sən onu verəcəksən. Sən də o alyansda. Ondan da əlavə cənab prezident, mən sizdən çox artıq dərəcədə xahiş edirəm. Mən sizin bir kiçiyiniz kimi bir nə bilim, nə deyim, biz sizin əmrlərinizlə işimizi görmüşük, nə görmüşüksə, xahiş edirəm sizdən, mən indi paylaşımlar paylaşacağım. O paylaşımda baxın, görün, sakin hal-hazırda canlı yayımdadır. Baxın, görün, o nələr deyir. O necə fəryad eləyir. Yəni, bu dərəcədə insanı yalvartdırmaq istəyirsiniz sizlər, az qalıb ki, onu eləyəsiniz. Yəni, ya düşmənçilikdir, yəni, neyniyək? Biz çıxaq sizlə əlbəyaxıya çıxsaq sizdən güclüyük. Niyə? Çünki biz haqqıq. Biz çünki öz evimizə, öz millətimizə görə sizlə vuruşacağıq. Amma siz pula görə eləyirsiniz. Pula görə eləyən adam, pula görə hər şey eləyər. Vətənini də satar, ailəsini də satar. O ailə bilir nə deyir. Hər şey eləyər. Cənab prezident, belə insanlara volya verdirməyin. Qoymayın bunları yola versinlər, kömək eləsinlər. Belələrini tutun, bastırın, içəri getsin də daha bezdik axı biz. Kimə deyək sizdən başqa? Bizim sizdən başqa nə siqnal ver deyənimiz var, nə də ki mənə hər şeyi çatdırın deyənimiz var. Mənim millətimi incitməyin, mənim sərəncamım budur deyənimiz yoxdur. Bizim sizdən başqa kim deyəcək nəsə? Kim də belə də ki, nəsə deyə bilər. Biz ancaq sizi tanıyırıq. Çünki bu ölkədə sizdən başqa bizim heç kimimiz qalmayıb. Kimə gedirik qapısına və bir dənə qazi mənim başıma oynatıb, dalında da sizinlə üzbəüz görüşə bilsəm əgər, sizə deyərəm kimlər deyəm. Belədir. Xahiş edirəm artıq dərəcədə bu işlə tədbir görün. O 2 dənə orada bir həyətdir, içində 4 dənə ailə qalıb, 12 nəfər yaşayır. Neynəsinlər, belə yaşayış belədir. Bir də ki, xanımdır, onun da evinin icazəsi söküblər və salam. Bunlara haqqını verdirin, sonra getsin, haram xoşu nə iş görür, görsün. Bizim heç kimin heç nəyində gözümüz yoxdur, haqqını versin. Belə olmaz. Bu, ən axırıncı hərəkətlərdir. Adamın qeyrəti olar, arvadın evini sökərlər, olar. Sən necə kişisən, özünə necə sıxışdırmısan? Sən gör nə gündəsən. Sənin başına təsbih vursalar da azdır. Sən o gündəsən. Mən ölkədə deyirəm, inan Allaha, nəysə demək istəmirəm. Cənab prezident, Allah köməyiniz olsun. İnşallah bunlarla tədbir görün. Allaha təvəkkülü xahiş edirəm, bu insanlar bayramlarını öz yeni evlərində keçirsinlər. Bu dərəcədə olmaz. Vallahi yığılıblar, buradadılar. Mən özüm paylaşmaqdan bezmişəm.